Müdafiə Nazirliyi Qarabağda ermənilərdən müsadirə olunmuş silah-sursatın yenilənmiş siyasını açıqlayıb. Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə edilmiş döyüş texnikası, silah və sursat barədə sentyabrın 27-si saat 17-yə olan məlumat belədir. Atıcı silah və qumbara atanlar 1132 ədəd, artilleriya silahları 61 ədəd, hava hücumundan müdafiə vasitələri 235 ədəd, döyüş sursatları 434295 ədəd, təchizat və ləvazimatlar 2732 ədəd, optik və digər cihazlar 231 ədəd, zirehli texnika 26 ədəd, avtomobil texnikası 125 ədəd, qoşqu 21 ədəd.